doğru başında dururum. Dumanlı sümanı kırma kurdum. Dumanlı dağlarım başında dururum. Dumanlı sümanı kırma kurdum. Keçi hayalımda öz göze yorurum. Dumanlar başımda duman göründü, duman göründü. Köşkü hayalımla öz göze yurdum anamın. Dumanlar başımda duman göründü, duman göründü. Adın dönmesi kifayet edirdi ki o bu layihədə qalsın. Bütün dastana dönən igidlərimizin, şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qazilərimizə Allahdan can sağlığı arz edirik. Allah bütün şəhidlərimizə rəhmət etsin. Yaşasın Azərbaycan igidləri, Azərbaycan ərləri, Azərbaycan əskərlərinə. Eşq olsun. Dastana döndü bizim igidlər. Eşq olsun. Dünyada dastana döndülər. Nəinki Azərbaycanda, dünyada. Xoş gəldiniz. Xoş gəldiniz. Dastana dönən çıxışınızla. Təşəkkür edirəm. Sizi tanıyaq. İsmailov Əbdül, 30 yaşım var, Bakıdan qatılıram. Əbdül? Hüseyin. Ay Hüseyin, ay Hüseyin. Əbdül. Sən axı oxuyanda səsin var idi, indi danışanda səs ara getdi, sənə qurban. Biraz yaxın tut mikrofonu, sənə qurban. Normalıyam, budur mən səs. Hə. Danışma. Aa, mən tələbə olanda. Köhnə ərbiz olmuşum ben. Bildim. Güman etdim ki, hərbiçisiz. Bəs musiqi ilə necə məşğulsuz? Ya həvəsdir, ya bu layihəyə görə oxudunuz, ya bu dastana dönən igidlərimiz mi sizi belə ruhlandırdı? Əslində, musiqi ilə məşğul olmuşam ya. Əslində, sənədim piyanist olmuşam. Aha, piyanist, fortepiano ilə məşğul olmuşsunuz. Uşaq vaxtı ya, yoxsa sonra... Uşaq vaxtı, bəli. Uşaq vaxtı. Bəs ali təhsiliniz var mı? Başqa sahədə də yoxdur. Hərbidə işləmişəm. Yalnız hərbiçi. Bəli. O, onda alqışlar biraz da gürültülü gəlsin. Sizin çoxlu sayda tatularınız var, hiss edirəm üzünüzdə və bu normal. Mən yəni ki, onu bir küsur kimi demək istəmirəm, amma hərbidə o tatulardan necə... Yo, hərbidə, yəni olduğu müddətdə mən tatularım yox idi, yəni. Bunu son 2 il elətirmişəm. Sadəcə maraqım var, yəni hobi idi deyək. Yo, o sizin sırf ixtiyarınızdır, yəni ki, bəli, çox brutal da görsənir, yəni hər şey yaxşıdır. Fikir azadlıq. Fikir azadlıqdır. Əli babam Məmmədov, Əli babam Məmmədov bəstəsi, Əlağə Vahid. Hər ki, sənətkarın, böyük insanın yaratdığı bu əsəri seçimdə çox gözəl eləmsən. Bu gün də bu təsirləşmişsən və zamanımızın mahnısı, bəli. Bəli, Xudayar. Dastana dönən bir mahnı.
Məni ağlattın. Ağlattın. Hamımız kövrəldik. Amma mən seçdim. mən bilirsiniz, çatışmayan cəhətləri də bəncə deyək. Hə, mən istədim deyim. Deyin, deyin. Yəni, siz başlayın. Həddindən artıq sıradan çıxmaq istəyirdin. Özümdən istəyirdin əlavə boğazlar eləyəsən. Bu mahnının da... Çox üzr istəyirəm. Mən bu mahnını oxuyanda, yəni... Yaşayıram ben. Özümden asıl olan bir şeydi. Hissedim, hissedim ki sen... Teşekkür ederim. Valla çok kövrettin sen bizi. Ve ümid varım ki Samirə Hanım'ın komandasında her halde onun sözüne kulağı asan, onun dediklerine əməl eləsən. Bəli, onun sözüne kulağı asan, baxmayaraq ki hərbiçisən. Yəni deyirsən, burada yəni, Samirə xanımı da İlqar müəllim, hərbiçi olsa da belə, mənim cürətimdən siz bələdsiniz. Bəli, bəli. qardaş, bərk ilə düşmüşsən ha, bəli, qabaqcadan deyim sənə. Aşıqların dastanlarından hər halda eşitmişsiniz ki, iqidlərimizin deyir, bir əlində saz olub, bir əlində də qılınc olub. Bəli. Və biz həm qılıncımızla, həm sazımızla qalibiyyətə doğru gedəcəyik. İnşallah. Hoş gəldiniz. Hoş geldiniz. Tebrik ederim. Tebrik ederim. Hüseyin. Teşekkür ederim.